Mesela çoxlu adamlar vardı. Ben de durdum. Bakçı da pirakəndə durdu. Sıra çatdım ona. Sən nə istəsən? Dedim ki, bəs cənab bakçı da, mən beləyəm, beləyəm. İş istəyirəm sizdən. Bacımın evlatlarını mən saxlayıram. Heç altı baş külfəti. Mənə dedi ki, saxlama. Buranı and olsun. Dedi ki, saxlama. Mən orada bir elə millət var. Mən tanıyan eləyəm. Özümə sıxışdıranlarım. Avaca çönüm. O çönüm, bu çönüm. Ağdam rayon Xındırıstan kənd sakini olan Elməddin Alışov şəhid övladıdır. Vətəndaşın Qarabağ Region TV-yə verdiyi müsahibəsini istinadən bildirir ki, bacısı və bacısının həyat yoldaşı ayrı-ayrı zamanlarda vəfat etdikdən sonra onların iki övladını şəxsi himayəsinə götürüb. Lakin Elməddin Alışovun maddi vəziyyəti yaxşı deyil. Deyir ki, iş üçün yerli icra hakimiyyətinə müraciəti də nəticəsiz qalıb. Kadrlardan da görünür ki, vətəndaşın yaşadığı şərait də ürək açan deyil. İddialarına görə adiyyatı qurumlara müraciətindən sonra ona süpürgəçi işi təklif edilib, cəmi 1 hektar olan pay torpağı ilə dolanışığının təmin edilməsi məsləhət görülüb, atası 1-ci Qarabağ müharibəsində şəhid olduğu üçün ayrı seçkiliklə üzləşib və hətta himayəsində olan uşaqlara baxmaması belə deyilib. Şəhid övladı isə bütün bunların qarşılığında mən onlardan çörək pul istəmirəm, iş istəyirəm cavabını verir. Təfərrüatlar. Video reportajda. 1993-cü il iyun ayının 16-sında atam şəhid olub. Biz uşaqlı olanları aparıblar müharibəyə. Mənim də atam getdi, 1 il 8 ay sonra rəhmətə getdi. Şəhid oldu. Şəhid oldu, bəli. Mən onda 1-ci sinifdə oxuyurdum. Biz 3 uşaq idik. Bizi anam yekətdi. Bizi yerbəyer olduq. Təzədən böyük bacım köçdü. Mən ailə qurdum. Balaca bacım, böyük bacım rəhmətə getdi 2016-cı ildə. Daha 2018-ci ildə anam rəhmətə getdi. Hökumətin bizə verdiyi prezident təqaüdü kəsildi. Həmin ildən. Bacım rəhmətə getdi. Təzədən 2018-ci ildə may ayının 9-u yerindən də rəhmətə getdi. Həmin o bacımın yoldaşı da rəhmətə getdi. 12 dənə evladım gördüyünüz kimi sənəddə mən saxlayıram. Mən getdim Ağdam rayonu. Deməli bacın rəhmətə getmək iki övladı sizin himayənizdə verildi. Yerdən də rəhmətə gedən sonra iki uşaq mənim. Bu anasının şəhidlik vəsiqəsi. Mənim öhdəmə verildi. Mən özüm götürdüm, saxladım. Mən getdim Ağdam rayonu may ayından elə həmin ildən də icra başçısının qəbuluna gedirdim, düşə bilmədim. Hansı icra başçısı? Vaqifəsən oldu. Bəli, bəli. Ağdam rayonu icra başçısının qəbuluna getdim, Vaqifəsənin qəbuluna. Çalınmadım. Her defa geldi Allah veren malım da beni görürdü, görende tanır. Hatta. Beni kabul salardım da veremiyorum. Bir defa da gittim kapıdı. Orada ben gördüm ki onlar kapıdan gitti, tanıyorum da. Orada polise yakınlaştım ki geldi, böyle de yok. Dedim ha, polise dedim ki sen özüm öyle geldin, malından kalktı ki Allah'a hamd olsun, buranın hamd olsun. Özün o. Bir de sonra giden de, bir de gittim, mesela çoklu adamlar vardı. Ben de durdum, bakçı da kreşen de durdu. Sıra çattım ona, sen ne istersen. Dedim ki, bəs cənab bakçı da, mən beləyəm, beləyəm, iş istəyirəm sizdən, bacımın evlatlarını mən saxlayıram, heç altı baş külfəti. Mənə dedi ki, saxlama, buranı and olsun. Dedi ki, saxlama, mən orada bir elə millət var, mən tanıyan eləyəm, özümə sıxışdıran mədim, avaca çönüm, o çönəm, bu çönəm. Mən orada getmədim, nifrət elədim özümə də, Ağdam rayonuna onu... İcra hakimiyyətində. Hə, icra hakimiyyətində. Vallah, billah. Mən ondan bir yaxşılıq görməmişəm, kiməsə qarşı. Çörək istəmirəm. Sadəcə getdim ki, aylıq mənə bir iş olsun deyə. Qalxdım olsun ki, gedim... Yəni işlə təmin olmasın. Bax, indi mənim çəkilərim var, qaz çəki, iş çəki. 140 manat qazda, 138 manat işıqdır. Mən onu deyə bilmirəm. Hə, işlə bağlı müraciət gəldi. Hasa getdim məşğulluğa. Getdim məşğulluğa, dedi ki, hə, məktub yazdım. Mənə zəng gəldi, getdim məşğulluğa. Hə, məktub yazmışsan, dedim, bəli. Dedi ki, hə, iş var. Mən də sevindim. Hə, nə işdi? Yol dairəsində süpürgəçi işi. Mən də orada dedim ki, yəni mən bu işi istəmirəm də. Deyir ki, bizdə olan bu dəqiqə iş olur. Həm onu mənə təklif edən işi süpürgəçini. Konvertə qoydum, bir də yollam ki, xahiş edirəm məni işimi şəhə qollamayın. Sosial təmin şöbəsində yollamayın. Orada məşğulluğa yollamayın. Yollamayın. Orada mənə süpürgəçi təklif edirlər. Cavab gəlmədi, ta yazmadım. Bəs yaxşı, sənə məşğulluqda nə demişdilər? Mən orada durdum heyvan qeydiyyatına, neçə Neçəncə ildən durmuşsan? 2018-də. Durdum, təzədən deyilər ki, müharibədən sonra deyilər ki, təzədən siyahat durur. Bir də getdim 2020-də durdum. Elə ha vaxt gedirdim, deyirdi ki, başqası vətəndaşa deyirdi ki, şəhid ələsiz qalansallıq. Deyirdim ki, mən də şəhid ələsiyəm. Deyir ki, yazırdı, deyir ki, gözlə. Təzədən bir belə, ki, belə, bir may ayında getdim, gənə elə dedi. Dedim, buranın müdürü hansı otaqda oturur? Dedilər, o otaqda oturur. Tanımıram, toba. Girdim, mən şəhid ələsiyəm, bəs belə. Belə, vallah təzə şəhid. Dedim ki, siz təzə şəhid ailəsi ilə köhnəyə fərq qoyursunuz. Mən də gördüm ki, bu da məni otardı, elə ondan sonra getmədim. Pul istəyirəm, nə çörək istəyirəm. Mən sadəcə iş olsun ki, gedim ayda bilim ki, ayın axırında məsələn neysə aldığımı verə biləcək, gözlüyüm də oradan neysə. Mənim vallah billah ona aşıq yeri yox. Buranı anda olsun. Allah köməlsin. Deyirlər ki, torpağım var. Mən torpaqda nə var? Bir hektar çox torpağım var.
Bir ixtirosu torpağı verirəm ona, bir neyəm var, onu da verirəm ona. Görürüm onun böyründə işləyən hələ, dolana bilər onunla. Bir ekti otuz otan dola bilər. Su da yoxdur su arma. Torpaq vermişik də cidə 25-50 dolan. Valla mən bir ekti otuz otu bəhşi Kim yer torpağı? Dövlət də. O vaxtı pay torpağı. Pay torpağı. Mən prezidentə xahiş edirəm. Mən Ağdam rayonu sakini kimi sizə xahiş edirəm. Sizdən dönə-dönə xahiş edirəm ki, cənab prezident. Hamıya kömək elədiniz ki, bizə də kömək eləyəsiniz. Sizdən dönə-dönə xahiş edirəm. Artıq bezmişəm, valla belə yaşamaq olmaz. Heç bir yerə, yani baxın, ayıbıma gəlib də, utanmışam, amma da gördüm nə qədər. Onun and olsun elə, Allah'ın and olsun, əsəb məni öldürür ki, mən getdiyim, aldığım aynı önüm pulu nəyinə verəcəm? Sən qırmış. Bax, buranın and olsun. Valla billah çətin. Mən o torpağı da verirəm ona, bir inək var, onu da verirəm ona. Bağışlayırsınız da, bağışlayırsınız ona. Bir də ki, mənim o rəhmətə gedən yezlənmin uşaqlarına axı mən saxlayıram. Onun 11 dənə qoyunu var, həmin qoyunda onların, uşaq əsgərə gedib, mən saxlayıram. 11 dənə qoyunu da verirəm ona. Görün mən onlar gitsin görüm, doluna bilir yoksa doluna bilir.